Kürdəmir rayon mərkəzi xəstəxanasında əməliyyat edilən qadın bir gün sonra dünyasını dəyişib. Məlumata görə Yenikənd kənd sakini 43 yaşlı Saray Eminova dekabrın 10-da qadın xəstəliyi ilə əlaqədar xəstəxanaya daxil olub. Həmin gün saat 12-də əməliyyat edilib. Sonradan xəstənin vəziyyəti pisləşib. Göstərilən tibbi yardıma baxmayaraq Saray Eminova vəfat edib. Mərhumun yaxınları ölüm faktının həkim səhlənkarlığı səbəbindən baş verdiyini iddia edir. Təbibin açıqlamasına görə xəstə Saray Eminova dekabrın 10-da uşaqlıq leomioması diaqnozu ilə xəstəxananın cərrahiyyə şöbəsinə yerləşdirilib və zəruri tibbi xidmət göstərilərək əməliyyat olunub. Dekabrın 11-də isə xəstənin vəziyyəti anidən pisləşib. Həkim baxışından sonra tromboembolia diaqnozu ilə tibb müəssisəsinin reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq xəstə saat 21 radələrində dünyasını dəyişib. 6-cı gün operasiya elədilər günorta. Dünən üçün çərçəyə getmişəm, görmüşəm, normal idi. Gün ortanca özündən gedib yıxılıb. Həkim baxmıyor, qardaş. Mənə orada qalan bacım zəngirib ki, xəstəmin yanında qalan bacım. Bəs yıxılıb, ölür, həkim yoxdur. Həkimə durub, özüm zəngirəmişəm. Meclisəyə də gecə deyiblər ki, öz şəhində ağzından qan gəlir. Meclisəyə də deyib ki, hər şeydən ötürü həkimlə rahatlamaq olmaz.